Və biz bir qədər öncə Viktorinanın sualını səsləndirmişdik və artıq birinci sualın cavabını verən iştirakçımız var. Afaq xanım, sabahınız xeyirli olsun. Sabahınız xeyir. Necəsiz? Əhval-ruhiyyəniz necədir? Çox sağ olun, yaxşı olasınız. Siz necəsiz? Biz də elə sizin əhval-ruhiyyəviz yaxşıdırsa, deməli biz də yaxşıyıq və ilk sualı səsləndirmək istəyirik, həmin o siz doğru cavab vermişsiniz. 1992-ci ildə çəkilmiş Can Güdən filmində Whitney Houston'ın tərəf müqabili kim idi, Afaq xanım? Kevin Costner. Tamamilə doğrudur. Baxmışsınız Can Güdən filminə? Bəli, dəfələrlə. İkinci sualı səsləndirirəm, Afaq xanım. Diqqətlə dinləyin. Babək filminə hansı rejissor quruluş verib? Aha. Tanınmış rejissorlarımızdandır. Hətta onun bugün doğum günüdür. İpucu verə bilərsiniz, yoxsa? Dedim mən sizə, tanınmış rejissorlarımızdandır. Məşhur bəstəkarımızın da hətta oğludur. Məşhur bəstəkar Tofiq Quliyevin oğludur. Yəni, bundan da yaxın ipucu ola bilməz. Tofiq Quliyev, soyadlar eynidir, başqa kim var Quliyev soyadında tanınmış, məşhur rejissor? Bir az da düşünün. Biz axı hədiyəsə vermək istəyirik. Hətta Nizami filmini də çəkib həmin rejissorumuz. Hətta ötən il biz onu itirdik. Tofiq Quliyevin oğlu kimdir, Afaq xanım? Ağlıma gəlməyəcəm. Beynimdə də ancaq yadma sala bilmirəm. Yaxşı, gəlin mən sizə iki variant verim. Həsən yoxsa Eldar Quliyevlər? Eldar Quliyev. Tamamilə doğrudur. Yəni, sizə hədiyəni verməyində çox israrlıydıq. O səbəbdə. Siz bizdən Park Sinema Kinoteatrlar şəbəkəsindən iki nəfərlik bilet əldə edirsiniz. Və yaxınlaşıb Azərbaycan televiziyasından həmin biletləri, hədiyənizi götürə bilərsiniz.